Salam əziz yoldaşlar, axşamınız xeyir olsun. Deməli biz müəllim hazırlıq mərkəzinin rezid məsələləri 5-ci nəşrdən 18 səhifə həll etdik 164-cü tapşırığa qədər. İndi isə qalxılı bölməyə, ədəd məsələlərindən qalxılı bölməyə gəldik, çatdıq və orada 165-ci məsələni həll edəcəyik. Deməli bu məsələnin şərtində deyir ki, ədədi 61-ə böldükdə alına biləcək qalıqların cəmi neçədir? Ümumiyyətlə, biz bilirik ki, ya da ki, öyrənək ki, hər hansı bir ədədə böləndə qalıq həmin ədəddən kiçik olur. Məsəl üçün, əgər 5-ə bölürəmsə, qalıqım ola bilər 1, 2, 3, 4. Yəni, 100-ə bölürəmsə, qalıq 1-dən 99-a qədər ədəddərdir. Ona bölürəmsə, qalıq 1-dən 9-a qədər ədəddərdir. Bizə deyir ki, 61-ə böləndə. Deməli, 61-ə böləndə qalığımız 1-dən 60-a qədər ədədlər olacaq. Və bizə deyir ki, bunların cəmini tap. Biz bu cəmini necə tapırıq? Bunun belə bir qaydası var. Birinci ədəd üstə gələk, sonuncu ədəd vurulsun. Bunların sayı, ədədlərin sayı və bölünsün 2. Yəni, 1 ilə 60-ı topladıq. Neçə elədi? 61. 60-ı da 2-yə böldü, elədi 30. Deməli, olacaq neçə? 61 vur 30. Bu da neçə eləyir? Bərabərdir. 63-ə vursaq, 180, 183. Yanında da olacaq 1 dənə 0. Deməli, doğru cavabımız hansı variantda göstərilibdir? Deməli, doğru cavabımız olur. Haradadır? D variantında. Deməli, doğru cavabımız 1830-dur. İndi baxaq 166 nömrəli məsələyə. Görək, burada bizdən nə istəyir? Deyir ki, 10-dan 50-yə kimi 7-yə böldükdə qalıqda və qismətdə eyni ədəd alınan bütün ədədlərin cəmini tapın. Bax, bu ədədlərin birincisi. Bir dənə qələmi götürüm. Aha. Bu ədədlərin birincisi, yoldaşlar, 8-dir. Yəni, ədəd neçədirsə, onun üzərinə bir gəlirik. Olur 8. Baxın, 8-i 8-ə böləndə düşür 1, qalıq da olur 1. Birincisi 8-dir. Amma bizə deyir ki, 10-dan 50-yə kimi. Ona görə biz birinci ədədi götürməyəcəyik. Sonuncusu isə 7 vur, 7 çıx 1-dir. Bu da neçə eləyir? 48. Deməli, biz 8-dən başlayıb 48-ə qədər 8-8 artır-artıra gedəcəyik. Deməli, birinci ədədimiz 8-i götürmürük, çünki 10-dan 50 aralığına daxil deyil. Onda 8-in ikimisli 16-nı götürəcəyik. Üstə gələk, 24-ü götürəcəyik. Üstə gələk, 32. Üstə gələk, 40. Üstə gələk, 48. Və bu cəm bizə neçəni verəcək? İndi hesablayırıq bunu. Deməli, hesablayaq. Burada görürük ki, doğru cavab olacaq 160. Bu da hansı variantda olur? Y variantında. İndi keçək 167 nömrəli məsələyə. Görək, bizdən nə soruşur? Deyir ki, ədədi 70-ə bölsək, qalıqda 26 alınar. Bu ədədi 7-yə bölsək, qalıqda neçə alınar? Baxın, bunu hər hansı ədəd üzərində həll etməklə tapa bilərik. 70-ə böldükdə qalıqda 26 alınan ən birinci ədəd ilə 26-nın özüdür. Gəlin, yoxlayaq. 26-nı bölürəm 70-ə. Deməli, 26-nın içində 70 yoxdur. Düşür 0. Qalığım olur 26. İndi həmən qalığı, yəni ki, 26-dır da, qalıq öz 26 oldu. Bölürəm neçəyə? 7-yə. Düşür neçə? 3 dəfə 7-nin 21, qalığım olur 5. Bu bir hal. İndi deyərik ki, tutaq ki, 26 deyilmiş. Sonraki ədədi götürək. Tutaq ki, hər hansı bir A ədədini böldük 70-ə, düşdü 1, qalıq da oldu 26. Onda A neçə olacaqdı? A olacaqdı. 70 vur 1 üstəgə 26. Deməli, A olacaqdı 96. İndi gəlin 96-nı bölək 7-yə görək.
qalığımız neçə olur? 96 böl 7 bərabərdir. 9 7-yə 1 dəfə. Yenə də 26-nı 7-yə böləndə düşəcək nisə 3 dəfə 7-nin 21 və qalığımız olacaq 5. Deməli, burada doğru cavabımız olacaq C variantı. İndi baxaq 168 nömrəli məsələmizə. Burada bizə nə deyir? Deyir ki, ədədi 80-ə bölsək, qalıqda 36 alınır. Deməli, əvvəlki kimidir? Bu ədədi 10-a bölsək, qalıqda neçə alınır? Bax, qalığımız neçədir? 36. Düzdür. Deməli, biz 36-nı 10-a bölək. Görək, qalıqda neçə düşür? 3. Qalığımız olur 6. Deməli, yəni, qalığı bölməklə tapa bilirik. Yaxud da ki, elə bilək ki, heç birincədə də 36 deyilmiş. Birincədə 80-ə böləndə 1 düşüb. Qismətimiz 1 olub. Yəni, demək istəyirəm ki, A böl 80 olubdu 1. Qalığım olubdu 36. Belə olan halda A neçə olur? 80-ə vururam 1-ə, üstünə 36 gəlirəm. Eləyir neçə? 116. 116-nı da əgər 10-a bölsək, yenə də 11 qismətimiz olacaq. Qalığımız olacaq 6. Deməli, belə olan halda doğru cavabımız olacaq D variantı. Yəni, müxtəlif ədədləri də götürsəz, həmişə belə alınacaqdır. İndi baxaq 169 nömrəli məsələyə. Görək, burada bizdən nə soruşur? Deyək ki, ədədi 21-ə bölsək, qalıqda 16 alınar. Bu ədədi 7-yə bölsək, qismət necə dəyişər? Gəlin, biz bunu ədədlər üzərində yoxlamaqla həll edək. Deməli, hər hansı bir A ədədini bölürəm 21-ə. Tutaq ki, qismətim 1 olur. Qalığımda 16 olur. Onda mənim A ədədini neçə götürə bilərəm? Tapıram ki, A bərabərdir. 21-i vurdum 1-ə 21. Üstünə də 16 gəldim. Elə də 37. İndi baxın, qismət 1 idi, qalıqda 16 idi. Bizə nə deyir? Deyir, bu ədədi 7-yə bölsək. Deməli, 37-ni 7-yə bölsək. İndi 37-ni bölürəm 7-yə. Bərabərdir. 5 dəfə düşür. Qalığım da neçə olur? 2 olur. İndi biz variantlara baxaq. Bizə nə deyir? Qismət necə dəyişir? Bax, rəngi dəyişməklə daha aydın baxaq. Qismətim burada neçə idi? 1. Burada neçə oldu? 5 oldu. İndi gəlin görək qismətdə hansı dəyişiklik baş verib. İndi baxaq A variantına. Deyir ki, vahid artır. Baxın, 1-in üstə 2 gəlsək, 5 eləməz. Deməli, A variantı doğru olmadı. B variantına baxaq. Deyir, 3 dəfə artır. 1-i 3-ə vursaq, 5 eləməz. Deməli, B variantı da doğru olmadı. Deyir, 2 dəfə artır. 1-i 2-yə vursaq, 2 eləyər. 5 eləməz. Bu da alınmadı. Deyir, 3 vahid artır. 1-in üstünə 3 gəlsək, 4 eləyər. Deməli, bu da alınmadı. Deyir, 3 dəfə və 2 vahid artır. Gəlin, baxaq. 1-i vurarıq 3-ə. Üstünə də 2 gələrik, eləyər 5. Deməli, həqiqətən də 3 dəfə və 2 vahid artan cavab olur Y variantında. Deməli, doğru cavabımız olur Y variantı. İndi baxaq 170 nömrəli məsələyə. Burada bizə nə deyir? Ədədi 15-ə bölsək, qalıqda 10 alınar. Bu ədədi 5-ə bölsək, qalıqda neçə alınar? Baxın, əgər qalıqda 10 alınıbdır. Bu qalığın özü də elə 5-ə bölünür. Deməli, onu 5-ə böləndə qalıq qalır, yox qalmır. Deməli, cavabımız olar, qalıq qalmaz. Çünki onun içərisində 5 tam şəkildə yerləşir. Onda burada doğru cavabımız olar, Y variantı. İndi baxaq 171 nömrəli məsələyə. Burada nə deyir? Burada deyir ki, üst örtüldü, görə bilmədim. Aşağıya çəkim. Deyir ki, görüm ədəd neçədir? 9, 9, sonra 2 dənə 0, sonra 999, bölünsün 99. Aha. Deməli, 9.900.999-u 99-a bölün, qalıq və qismətin cəmini tapın. Bölək, bərabərdir. Bu rəngi dəyişək. Bölənimiz 2 rəqəmlidir. Buradan 2 rəqəm ayırdım. Düşdü 1 dəfə. 0 bölünmür. 0. Bu 0 da gəldi, bölünmədi. 1 0. 0-dır. 9 gəldi, bölünmədi. 1 0.
Bu 9 geldi. Aha, oldu bir dəfə. Təzdən bu 9 geldi, düşdü 0 və qalığım neçə oldu? Bu axırıncı 9. Deməli qalığım da oldu 9. Onda qismətim oldu bu, qalıqda 9. Qismətim 100.000 10'du. Qalıqda 9 olduğuna görə toplayanda neçə eləyəcək? 100.000 19. İndi görək doğru cavabımız harda verilibdi. 100.000 19. Aha, deyəsən bu elə A variantında verilib. 100.000 19. Doğru cavabımız oldu A variantı. Aha, indi keçək sağ tərəfdəki sütuna. Burada birinci məsələmiz 172. Görək bizdən nə soruşur? Deyir ki, 4-ə böldükdə qalıqda 2 alınsın. 5-ə böldükdə qalıqda 3 alınsın. 6-ə böldükdə qalıqda 4 alınan ən kiçik ədəd hansıdır? Mən bir dəfə Rasim müəllimin sınaqlarını işləyirdim keçən yay idi. Allah razı olsun müəllimlə. Onun izahında belə bir məsələ qarşıma çıxmışdı. Bu tipi ondan öyrənmişəm. Yəni o müəllim dedi ki, 4-ə böləndə qalıqda 2 alınır. Baxın, bunun üstə 2 qoysaq elə 4-ə tam bölünər. 5-ə böldükdə qalıqda 3 alınır. Bax, 3-ün də üstünə 2 qoysaq 5-ə tam bölünər. 4-ə böləndə aha, 6-ya böləndə qalıqda 4-ə alınır mı? Deməli 2 çatmır. Deməli biz əslində 4-ə, 5-ə və 6-ya bölünən ədədləri ən kiçik ortaq böləni tapmalıyıq da. Yəni bunların hər birinə bölünən ən kiçik ədədi tapmalıyıq. Bunun üçün mən belə tapacağım. 4 vur 5 vur 6. Bu neçə eləyir? 120. Amma yəni əkobunu tapmaq lazım idi. 120 böyükdür. 60-ı götürsəm əgər 60 əkobu ilə 60 olur. 64-ə də bölünür, 5-ə də bölünür, 6-ya da bölünür. Amma bizə deyir ki, qalıq qalsın. Nə qədər hamısında artıq qalan qalıq nə qədər çatmır 2 dənə. Ona görə buradan 2-ni çıxıram, olur 58. İndi yoxluyuram. Baxın, artıq hissəni pozum. Baxın, 58-i 4-ə bölsəm, 5 4-ə 1 dəfə, 18 4-ə 4 dəfə, qalığım 2 oldu. Görürsünüz, qalıq alındı. Sonra 58-i 5-ə bölsəm, qalığım 3 olacaqdı. 5 5-ə 1 dəfə, 8 5-ə 1 dəfə, qalığım oldu 3. 58-i 6-ya bölsəm, 9 dəfə 6-nə 54, qalığımda 4 olacaq. Deməli, şərti ödədi, düzdürmü? Deməli, doğru cavab olur, B variantı. İndi baxaq, 173 nömrəli məsələyə. Burada bizə nə deyir? Deyir ki, Murad Vəridən 23 yaş böyükdür. Muradın yaşına, Vəlinin yaşına bölsək, natamam qismət 5, qalıq 3 alınar. Murad böyükdür, Vəli ondan balacadır. Muradın Vəlinin yaşına əgər A desək, Muradın yaşı neçə olacaqdır? A üstə gələk 23. Çünki Murad Vəlidən 23 yaş böyükdür. İndi deyil, Muradın yaşını Vəlinin yaşına bölün. Bölək. Çoxu aza bölək. Neçə düşür? Na tamam qismət. Yəni tam bölünmür. Qalıqla bölünür. 5-di, qalığım 3-dür. İndi biz bilirik ki, bölünəni tapmaq üçün, yəni A üstə gəl 23-ü tapmaq üçün, neyin edirik? Böləni qismətə vururuq. Bölən A-dır. Olur 5A, üstə gəl 3, qalığı da üstünə gəlirik. Və bu tənliyi həll edirik. Burada A var, burada 5A var. Deməli, 5A-dan çıxırıq A-nı, bərabərdir. 23-dən də çıxırıq 3-ü. Burada qalır 4A bərabər 20 və A da bərabərdir. 20 bölü 4-də 5. Deməli, Vəlinin, Vəlidi o. A, Vəlidi, aha. Vəlinin neçə yaşı var? Vəlinin 5 yaşı var. Bizdən kimin yaşını soruşur? Muradın. Murad Vəlidən nə qədər böyüdü? 23 yaş. Deməli, 23-dən də 5-i toplayacaq. Eləyəcək 28 yaş. Deməli, doğru cavabımız burada olacaq. D variantı. İndi baxaq 174 nömrəli məsələyə. Burada bizə nə deyir? Nisbəti 3 olan 2 ədədin fərqi 18-dir. Mən əvvəl nisbəti belə yazırdım. X böl
böl y beraber 3 belə yazırdım. Amma indi elə yazmayacağam. Yeni bir şey düşündüm burada. Nisbəti. Ədədin biri 3A olsun. O birisi də A olsun. Baxın, böləndə 3 alırıq mı? Aha. Deməli, biri 3A'dır, biri də A'dır. Deyək ki, fərqi 18'dir. Deməli, 3A'dan A'nı çıxanda qalır 18. Deməli, 2A bərabərdir 18 və A da bərabərdir 18-i böləm 2-yə 9. Deməli, kiçik ədədim 9-dur. Böyük ədədim 9 vuraq 3, 27-dir. Bizdən nə soruşur? Bu ədədlərin cəmini tapın. Deməli, 9-dan da 27-ni toplamalıyıq. 27 üstə gəl 9. Neçə eləyir? 36. Deməli, doğru cavabımız olacaq 36. Bu da hansı variantda göstərilibdir? C variantında. İndi baxaq 175 nömrəli məsələyə. Deməli, burada nə soruşur bizdən? Deyir ki, iki ədədin nisbəti 3-dür. Bax, yenə də biz birini nə kimi götürə bilərdik? 3A və A kimi götürə bilərik. İndi deyir, böyük ədədin üzərinə 2 gəlib. Böyük ədədin üzərinə 2 gəlib. Kiçik ədədin üzərinə 3 gəlsək, bu ədədlərin nisbəti 2 olar. Bu ədədləri tapın. Deməli, yenə də həmin qayda ilə götürəcəm. Nisbətləri 3-dürsə, böyük ədədim olsun 3A, kiçik ədədim də olsun A. Bunu qeyd elədim. İndi deyil, böyük ədədin üzərinə 2 gəl. Bu rəngimi dəyişim. Böyük ədədim 3A idi, üstünə 2 gəldi. Aha. Kiçik ədədim də deyil, üzərinə 3 gəl. Yaxşı, bunda üstünə 3 gəldim. Gəlsək deyil, bu ədədlərin nisbəti 2 olar. Yəni, böyüyü kiçiyə bölsəm 2 olacaqdır. Onda 3A üstə gəli 2 bərabərdir. Bu bölünəndir, bu böləndir, bu da qismətdir. Deməli, bölünən tapmaq üçün böləni qismətə vururuq da. 2A üstə gəl 6. Və biz buradan görürük ki, A bərabərdir. 6-dakı çıxırıq 4. Deməli, kiçik ədədimiz 4 imiş. Bəs böyük ədədimiz neçədir? 12. İndi bizə nə deyir? Deyir ki, bu ədədlərin cəmini tapın. Deməli, biri 12 oldu, biri də 4 oldu. Cəmin tapanda nə edəcəyik? Toplayacaq. Bu da eləyəcək 16. Deməli, doğru cavabımız haradadır? Bu, burada D variantı. İndi keçək 176 nömrəli məsələyə. Deməli, burada nə deyir? 2 ədədin cəmi 40-dır. Böyük ədədi kiçik ədədə bölsək, natamam qismətdə 5, qalıqda 4 alınır. Bu ədədlərin fərqi neçədir? Baxın, yoldaşlar, əgər birinə əgər A deyirəmsə, ədədlərin birinə, ikincisini tapmaq üçün neynərəm? 40-dan A-nı çıxarım. Deməli, ikincisi 40 çıx A-dır. Və iki dəyişənlə də işarə eləyə bilərdik, amma belə daha rahatdır. İndi nə deyir? Böyük ədədi kiçik ədədə bölsək. Tutaq ki, mən böyük ədədim 40 çıx A-dır. Onda mən 40 çıx A-nı, 40 çıx A-nı bölürəm A-ya. Aha. Bölsək, natamam qismətdə 5 qalıqda 4 alınır. Deməli, bu 5 qalıqda da 4 olar. İndi 4 40 çıx A-nın yerində durub bölünənin. Onu tapmaq üçün nəyi edəcəm? Qisməti bölənə vuracağım. Qismət 5-dir, böləndə A-dır. Deməli, bərabərdir 5A, üstünə də qalığı gəlirəm 4. Buradan, bax, bu A-nı keçirəm 5A-nın yanına. Olur 6A, bərabərdir. 40-dan da 4-ü çıxırıq, 36. Və buradan alırıq ki, A bərabər 6. Deməli, bizim kiçik ədədimiz 6-dır. Böyük ədədimiz isə 40 çıx 6, 34-dür. İndi bizdən nə istəyir? Bu ədədlərin fərqi neçədir? Deməli, fərqin tapmaq üçün nə etməliyik? Böyük ədəddən, yəni 34-dən çıxmalıyıq 6-nı. Burada da qalır 28. Deməli, doğru cavabımız olur. Burada Y variantı. İndi baxaq 177 nömrəli məsələyə. Burada nə deyir? 2 ədədin fərqi 32-dir. Böyük ədədi kiçik ədədə bölsək,
Natamam qismətdə 7, qalıqda 2 alınır. Yoldaşlar, əgər 2 ədədin fərqi 32-dirsə, bu o deməkdir ki, ədədlərin biri o birindən 32 vahid böyükdür. Onda kiçik ədədə A deyirəmsə, böyük ədədim 32 üstə gəl A olur. İndi deyək ki, böyüyü kiçiyə böl. Yəni 32 üstə gəl A-nı bölürəm A-ya. Və deyir ki, nə baş verir? Deyir, natamam qismət 7 olur, qalıq da deyir 2 olur. İndi bayaqdan elədiyimiz məsələlər kimi də yazıram 32 üstə gəl A bərabərdir 7A üstə gəl 2. Buradan tapıram ki, 6A bərabərdir. 32-dən də 2 çıxırıq, qalır 30. Deməli, A bərabərdir 5. Birinci ədədimiz 5 imiş, kiçik ədədimiz 5 imiş. O birisi isə bundan böyük olduğuna görə 5-in üstə gəldiyi 32-ni eləyir 37. Ədədlərimizin biri 37, biri də 5-dir. Bizdən nə soruşur? Bunların cəmini tapın. 37 ilə də 5-i topluyuruq. Neçə eləyir? 42. Deməli, doğru cavabımız harada olur? D variantında. İndi baxaq, keçək 20-ci səhifəyə. 178 nömrəli məsələyə baxaq. Rəqəmləri müxtəlif, ən böyük 3 rəqəmli ədəd 4-ə bölünür. Bilirik ki, ən böyük 3 rəqəmli ədəd 999-dur. Rəqəmləri müxtəlif olsa 987-dir. Amma 4-ə bölünsün. 4-ə bölünmə əlamətini yadımıza salırıq. Ədədin son 2 rəqəmi 4-ə bölünürsə, o ədəd 4-ə bölünür. Deməli, biz bunun 4-ə bölünməsi üçün 9-u saxlayırıq, 8-i saxlayırıq, amma 7-dən düşürük aşağıya. Deməli, 80 özü 4-ə bölünürsə, 84 olmalıdır bu. Burada 4 yazacaq. Deməli, bu ədədimiz olur 984. Və bizdən nə tələb edir? Bunun rəqəmlərinin cəmini tap. 9 üstə gələk, 8 üstə gələk, 4. Bu da neçə eləyəcək? 12, 9, bu da 21. Doğru cavabımız harada göstərilir? A variantında. Deməli, cavabımız oldu A variantı. İndi keçək 179 nömrəli məsələyə. Deyir ki, rəqəmləri müxtəlif, ən kiçik 4 rəqəmli ədəd. Rəqəmləri müxtəlif olan ən kiçik 4 rəqəmli 1023-dür. 5-ə bölünür. Aha. İndi bunun 5-ə bölünməsi üçün biz nə etməliyik? Rəqəmləri müxtəlif olan ən kiçik 4 rəqəmli ədəd deyir. 1023-ün özü hər hal hazırda 5-ə bölünmür. Ən kiçik olması üçün 3-ü 0 eləyə bilərik. Amma 0 axı təkrar olunur. Bizə deyir ki, təkrar olunmasın, rəqəmləri müxtəlif olsun. Deməli, 1 qalır, 0 qalır, 2 qalır. 3 yox, bizə 4 də ola bilməz, bunu 5 götürürük. Aha, ədədimiz budur. İndi nə deyir? Rəqəmləri cəmini tapın. 1 üstə gəl, 2 üstə gəl, 5. Yəni, 0-ı nəzərə almadım. Onsuz da əhəmiyyət vermir. Oldu neçə? 8. Deməli, burada doğru cavabımız hansı variant olur? Y variantı. İndi baxaq 180 nömrəli məsələyə. Burada nə deyir? Rəqəmləri müxtəlif, ən böyük 3 rəqəmli ədəd 9-a bölünür. Aha, ən böyük 3 rəqəmli ədəd rəqəmləri müxtəlif 987-dir. İndi görək bunun rəqəmləri cəmi neçədir? 8-dən 7, 15. 15-in də üstə 9 gəlsək, neçə eləyir 15-in üstə 9 gəlsək? 24 bölünmür. 27-yə də çıxa bilmərik. Deməli, bizə 18 lazımdır. Aha, neçə götürək? 9-u saxlayaq, 8-i saxlayaq. 9-dan 8, 17. Deməli, 1 çatmır. Təhliyə 1 qoyuruq. Bu ədəd 9-a bölünür. 9-a bölünmə əlaməti rəqəmlərinin cəmi 9-a bölünən ədəd 9-a tam bölünür. Qayda belədir. Rəqəmlərin cəmini tapın deyir. 9 plus 8 plus 1. Bu da eləyir 18. Deməli, doğru cavabımız harada göstərilibdir? C variantında. İndi keçək 181 nömrəli məsələyə. Bir qədər balacaladım. Məsələ tam düşsün, görsənsin. Nə deyir burada? Deyir ki, bölünəni və böləni 3 dəfə artırsaq, natamam qismət və qalıq necə dəyişər? Mən buna aid
ədədlər üzərində yoxlamaqla həll edəcəm. Yoldaşlar, həm də deyir qismət və qalıq, deməli tam bölmədən danışmıram, qalıqlı bölmə. Bir dənə lap sadəsini götürürəm, 11-i bölürəm. Neçəyə bölüm? 2-yə. Bərabərdir 5, qalığım oldu 1. İndiki halda belədir. Mənə deyir, bölünən də 3 dəfə artır, böləndə. 11-i 3 dəfə artırsam olacaq 33. 2-ni də 3 dəfə artırsam olacaq 6. Bərabərdir. 33 6-ya böləndə qismətim olacaq 5, qalığım olacaq 3. Nə gördüm? Gördüm ki, qismət dəyişmədi. Natamam qismət dəyişmədi. Qalığım isə 2 vahid artdı da deyə bilərəm. Ya da 3 dəfə artdı deyə bilərəm. İndi cavab variantlarına baxıb hansı olduğunu aydınlaşdıracağım. Deyir ki, natamam qismət və qalıq 3 dəfə artır. Yox, gördük ki, qismət dəyişmədi. Bu ola bilməz. Natamam qismət 3 dəfə artar. Yox, gördük ki, qismət dəyişmədi. Ola bilməz. Natamam qismət dəyişməz. Qalıq 3 dəfə artar. Baxam, bax, natamam qismət dəyişmədi. Qalıq isə 3 dəfə artdı. Aha, deməli, bax, 1-3-ə vuranda 3 eləyir. Doğru cavabımız oldu, C variantı. İndi keçək 182 nömrəli məsələyə. Görək, burada bizə nə deyir? Deməli, deyir ki, 88 böl A bərabərdir, B qalıq 3. A və B natural ədədlər olarsa, A üstə gəl, B cəmi ən az neçə olar? Deməli, ən az neçə olar? Deməli, baxırıq. Ən əvvəl biz 88-dən 3-ü çıxırıq. Niyə? Çünki qalığı götürürük. Qaldı 85. Deməli, bu elə bir ədəddir ki, 85 ona tam bölünür. Və özdə bu ədəd 3-dən böyükdür. Bunun üçün mən 85-i sadə vuruqlarına ayıracaq. Bax, 2-yə bölünmür, 3-ə, 85, 13, 3-ə bölünmür, 5-ə bölürəm. 8, 5-ə 1 dəfə, 35, 7, 17 də sadə ədəddir. 17, bu da oldu 1. Aha, deməli, bu A neçədir? A bərabər 5-dir. Onda qismət B neçədir? B də bərabər 17-dir. Bizə də deyir ki, aynan B cəmi ən az neçə olar? Deməli, 17 ilə də 5-i toplayıram. Neçə eləyir? 22. Deməli, burada doğru cavabımız hansı variantı uyğun gəlir? B variantına. İndi baxacaq 183 nömrəli məsələyə. Burada nə deyir? Deyir ki, A bölə 13 bərabərdir X qalıq 3, B bölə 13 bərabərdir Y qalıq 7, C bölə 13 bərabərdir Z qalıq 3 olarsa, A üstəgə B üstəgə C 13-ə böləndə qalıq neçə olar? Qalığı tapın, deyir. Bu tip məsələ çox maraqlıdır, xoşuma gəlir mənim. Mən bu yay öyrənmişəm bunu. Talıbovdan, Nağım Əllimin kitabından Allah'ına razı olsun. Qalıqlı bölmə mövzusuna aid orada gördüm. Deməli, bu ayədə neçə olur olsun? Əsas bizə qalıq lazımdır. Qalıqları topluyuruq. Qələmimi götürməmişim. Qalıqımız birincidə 3-dür. Sonra 7-dir. Sonra neçədir? Yenə də 3-dür. Bunları topluyuruq və bölürük 13-ə. Görürük bu cəmi neçə ilə də 13. 13-də 13-ə böləndə düşür 1. Deməli, qalıq yoxdur. Qalığımız 0-dır. Deməli, doğru cavabımız olur, qalıq qalmaz. Belə də ola bilərdi, bizə deyərdi ki, bu ədədlərin hasili A vur, B vur, C-ni 13-ə böləndə neçə qalıq olur. Belə olanda da biz həmin ədədlərə vuracaqdıq. 3 vur, 7 vur, 3. Belə hesab eləyəcəkdik. Deməli, mən bunu dediyim kimi Nağım Əllim kitabından öyrənmişəm. İndi baxaq, 184 nömrəli məsələ. Yuxarıdadır. 184. Aha. Bu da maraqlı məsələdir. Bizə nə deyir? Deyir ki, neçəsi 2 ardıcıl tək ədədin cəmi ola bilməz. 2 ardıcıl tək ədəd. Baxın, yoldaşlar. Ardıcıl tək ədəd deyəndə, məsəl üçün götürürəm. Ay, qələmi götürürəm. Götürürəm, bax, 13. Bir də 15. Neçə eləyir? 28. Bu ədəd haqqında nə deyə bilərəm? 28. Həm cüt ədəddir, həm də 4-ə bölünür. Ardıcıl cüt ədədin cəmi. Başqa birini götürüb yoxlayıram. Məsəl üçün, 7, üstə gələk 9. Neçə eləyir? 16. Nə görürəm? 4-ə bölünür.
İndi bunu düstur alanında yazıb sübut eləmək olar. Amma mən belə sadə izah eləmək istəyirəm. Məsəl üçün götürürəm 10, 5. O birisini də götürürəm 17. Toplayıram bunları neçə edir? 32. Deməli, nəticə çıxarıram ki, 2 ardıcıl, 2 ardıcıl tək ədədin cəmi 4-ə bölünən ədədlərdir. Bizə deyir, ola bilməz. Deməli, biz 4-ə bölünənləri götürəcək, yerdə qalanlar ola bilməz. 142 4-ə bölünmür. Biri budur. 244 bölünür, bunu götürmürəm. 248 bölünür. 420 bölünür. Aha, 582 bölünmür, bunu götürəcəm. 580 bölünür, 360 da bölünür. Deməli, burada cavabım olur B variantı. İndi baxaq 185 nömrəli məsələyə. Burada görək bizə nə deyir? Deməli, burada deyir ki, neçəsi 3 ardıcıl cüt ədədin cəmi ola bilməz. 3 ardıcıl cüt ədəd. Cüt ədədlər 2-2 artır, düzdür yoldaşlar. Deməli, birinci cüt ədədi neçə deyə bilərəm? Düsturla göstərirəm. 2N deyəcəm. Niyə? Çünki N istənilən qiymətində bu cütdür. İkincisinə nə deyəcəm? 2N plus 2 deyəcəm. Üçüncüsünə nə deyəcəm? 2N plus 4 deyəcəm. Əgər mən bunları toplasam, 3 ardıcıl cüt ədədin cəmi necə olar? Baxın, 2N, 2N, bu da 2N. Eləyər 6N. Üstə gələk, 2 ilə də 4-ü toplasam eləyəcək 6. Deməli, burada nəticə çıxardıram ki, 3 ardıcıl cüt ədədin cəmi 6-ya bölünən olmalıdır. Yenəcə də bayaq bundan əvvəlki məsələdə olduğu kimi ədədləri yazıb da tapa bilərdik bunu. Yəni sadə ədədləri götürərdik. Sadə, yəni ki, ümumiyyətlə sadə ədəd özünə və birə bölünən ədəd o mənada demirəm. Yəni kiçik ədədləri götürüb isbat eləyə bilərdik. Deməli gördük ki 6-ya bölünən ədədlər ola bilər. Bizdən ola bilməzi soruşur. İndi baxaq. 720 görək 6-ya bölünürmü? 6-ya bölünmə şərtini yadımıza salırıq. Eyni zamanda 2-yə və 3-ə bölünən ədədlər 6-ya tam bölünür. Baxıram, 720 cütdür 2-yə bölünür. 7 ilə 2-nin cəmi 9-dur 3-ə bölünür. Deməli, bu 6-ya bölünür, bunu götürməyəcəyik. 144 cütdür, həm də 3-ə bölünür, bunu götürməyəcəm. 248, 14 cütdür, amma 3-ə bölünmür. Deməli, biri budur, ola bilməz. 420 həm cütdür, həm də 3-ə bölünür, bu olmayacaq. 581 ümumiyyətlə olmayacaq, çünki tək ədəddir. 580-ə baxıram. 5 ilə 8-i toplayanda 13 eləyir. Bu 3-ə bölünmür. Deməli, bunu götürəcəm. 60 həm 6-ya, həm 3-ə bölünür. Deməli, bunu götürməyəcəm. Deməli, burada doğru cavabım olacaq. Neçə dənə? Neçə dənə ədəd oldu? 3 dənə. Deməli, burada doğru cavabımız olacaqdır. C variantı. İndi baxaq 186 nömrəli məsələyə. Bu da ona oxşardı. Nə deyir bu da? Neçəsi 4 ardıcıl tək ədədin cəmi ola bilməz. İndi bunu düsturla yazmıram, sadəcə yazıram. 4 ardıcıl tək ədəd götürək. Biri 1 olsun. Biri 3 olsun. Biri 5 olsun. Biri də 7 olsun. Cəmliyə görə hansı şərt alınır? Toplasaq bunları. 1 ilə 3, 4. 4 ilə 5, 9. 9 ilə 7 neçə elədir? 16. Bu ədəd haqqında nə deyə bilərəm? 4-ə bölünən ədəd oldu. İndi başqasını götürəcəm. Məsəl üçün 5, üstə gələk 7, üstə gələk 9, üstə gələk 11. Görək neçə alınacaq? 11 ilə 9 elədi neçə? 20, 7 ilə də 5 elədi 12, oldu 32. Mənə gördüm, bu ədəd 4-ə bölünəndir. 4-ə bölünəndir. Deməli, burada nəticə çıxardıram. Deməli, hansı nəticəni çıxardıram? 4 ardıcıl tək ədədin cəmi ola bilən ədədlər 4-ə bölünən ədədlərdir. Onda mən 4-ə bölünməyənləri seçməliyəm. Qələmi yenidən götürürəm. 142 4-ə bölünmür. Deməli, bu ola bilməz. 244 bölünür. 248 bölünür. 420 bölünür. 582 bölünmür, biri də budur.
580 bölünür, 360 bölünür. Deməli, burada doğru cevabımız olacaq hansı? Bölünməyəni soruşur bizdən. Ədədin cəmi ola bilməz. Deməli, burada mənim cevabım, buradaki cevabımdan üstə düşmədi. Görünür, mən haradasa səhv elədim. Ona görə ən yaxşı düsturla yazın. Necə araşdırıram, onu göstərim sizə. Neçəsi 4 ardıcıl tək ədədin cəmi ola bilməz deyir, düzdürmü? 4 ardıcıl tək ədədin cəmi ola bilməz. Gəlin, qayda ilə götürün. Birinci ədədim olsun 2M plus 1. Bu, həmişə tək ədəddir. İkinci olacaq 2M plus 3. Üçüncü olacaq 2M plus 5. Dördüncü olacaq 2M plus 7. Niyə 2M götürdüm? Həmişə cüt ədəd olacaq. Yenə 1 versəm, olacaq 2 vur 1, 2 üstə 1, 3 olacaq. Yenə 2 desəm, 2 vur 2 üstə 1, 5 olacaq. İndi bunların cəmin toplasam neçə eləyər? 8N üstə gələk 16. Deməli, bu ədəd elə bir ədəddir ki, 8-ə bölünən olsun. 8-ə bölünən, bayaq 4 demişdi, görürsünüz. Deməli, 8-ə bölünən olmalıdır. Çünki burada 8, baxın, ortaq vuruq var. Burada da 8 var, 16-nın da içində 8 var. Deməli, 8-ə bölünən ədədlər 4 ardıcıl tək ədədin cəmi ola bilər. Biz bölünməyən axtaracaq. İndi baxıram 142-yə. 14 bir dəfə 62 bu bölünmür. Biri budur. 244 bölünmür. 24-ü böldük 8-ə 3 4 bölünməli. Biri budur. Amma 248 bölünür, bunu götürmürəm. 420-yə baxıram. 5 dəfə 20 bu bölünmür, bunu götürəcəm. 582-yə baxaq. Deməli 58-i 8-ə böləndə 7 dəfə 8-in 56 orada qalır 22, bu da bölünmür. 580-i 8-ə böləndə 56, 20, bu da bölünmür. Amma 360, 32, orada da qalır 40, bu bölünür. Deməli, bölünməyənlər neçə dənə oldu? 1, 2, 3, 4, 5 dənə doğru cavabımız Y variantı oldu. Deməli, bayaqlarım düzgün nəticə çıxartmamışdıq. Düsturla yazanda daha aydın şəkildə gördük. İndi baxaq 187 nömrəli məsələyə. Görək burada nə deyir? Neçəsi 2 ardıcıl cüt ədədin cəmi ola bilər? Burada 2 ardıcıl getdiyinə görə, indi bu səfər düsturla yazaq. Bayaqlarım ədədlərlə yazmışdım. 2 ardıcıl cüt ədəd deyir. Birinci ədədim 2N-dir. O birisi isə 2N plus 2-dir. Və cəmim neçədir? 4N üstə gəl 2. Deməli, bu ədəd 4-ə bölünməyən ədəd olmalıdır. Neçəsi 2 ardıcıl cüt ədədin cəmi ola bilər? Daha doğrusu, 4-ə bölünməyən ədəd. 2 ardıcıl cüt ədədin cəmi ola bilər. Məsəl üçün, bax, yenə 1 versəm, əgər neçə olar? 6. 6 da neçənin 2 ilə 4-ün cəmi olur. Bəli. 4-ə bölünməyən ədəd olmalıdır. Deməli, 4-ə bölünməyən ədədlər ola bilər. Biri 142-dir, 1. 244 4-ə bölünür. Deməli, bunu götürməyəcəm. 248 4-ə bölünür. Deməli, bunu da götürməyəcəm. 420 4-ə bölünür. Aha, 582 bölünmür, bunu götürəcəm. Bu da bölünür, bu da bölünür. Deməli, burada doğru cavabımız olacaq. B variantı. Çünki bizə bölünməyənləri deyir. O da olur B variantı. İndi baxaq 188 nömrəli məsələyə. Burada şərtimiz nədən ibarət? İndi baxaq 188 nömrəli məsələyə. Deyir, neçəsi 3 ardıcıl cüt ədədin cəmi ola bilməz. Yenə də düsturla yazanda daha aydın olur. Deməli, birincisi 2N-dir. İkincisi 2N üstə gəl 2-dir. Üçüncüsü 2N üstə gəl 4-dür. Bunların cəmi oldu 6N plus 6. Deməli, bu ədəd necə ədəddir? 6-ya bölünən ədəd. 6-ya bölünən ədəddən 3 ardıcıl cüt ədədin cəmi ola bilər. Bu nə deyir? Ola bilməz. Biz bilməyənləri seçəcəyik. İndi baxaq görək, hansı 6-ya bölünür? 1 ilə 4, 5, 5 ilə 2, 7. Bu 6-ya bölünmür. Deməli, bu ola bilməz. Sonra
2 ilə 4, 6, 6 ilə 4, 10, 244. Deməli, bu da bölünmür. Onda bu da ola bilməz. Sonra 248-ə baxıram. 14. Deməli, bu da ola bilməz. 420-yə baxırıq. Bu ola bilər. Çünki 6-ya bölünür. 582-yə baxsaq. Deməli, həm 3-ə, həm 2-yə bölünür. Bu da ola bilər. 580 ola bilməz. 5-dən 8, 13 eləyir. 13 3-ə bölünmür. 2-yə bölünsə də 3-ə bölünmür. Deməli, bu da ola bilməz. 360 isə 6-ya bölünür. Deməli, bu ola bilər. Doğru cavabımız neçə dənə oldu? 4 dənə. Deməli, cavab variantı burada olur. D variantı. İndi baxaq 189 nömrəli məsələyə. Burada görək nə deyir? Deyir ki, neçəsi 5 ardıcıl cütədədən cəm ola bilməz. Aa, maraqlıdır, getdikcə deməli, biraz da artırırlar. Gəlin, baxaq. 5 ardıcıl cütədəd. Birincisi 2N-dir. İkincisi 2N üstə gəl 2-dir. Üçüncüsü 2N üstə gəl 4-dür. Dördüncüsü 2N üstə gəl 6-dır. Beşincisi 2N üstə gəl 8-dir. Və cəmim 10N üstə gələk 8-lə 2, 16-lə 4, 20-dir. Deməli, hansı nəticəni çıxardıram buradan? Deməli, burada görürəm ki, bax, enə neçə versəm də, axırı sıfırdan qutara nə də dalınacaq? Üstünə də 20 gələndə yenə. Ümumiyyətlə, bir sözlə bu nə deməkdir? Bax, yazın burada bərabərdir. Onu çıxardan mötərizənin xaricinə, burada qalır en, üstə gəl 2. Vurqlardan biri 10 oldu mu? Deməli, 5 ardıcıl cütədədən cəmi 10-a bölünən ədədi olmalıdır. Bizə isə bölünməyənləri soruşur. Onda baxıram, axırı sıfırdan qutaranlar 10-a bölünəndir. 420-ni çıxdım, 580-ni çıxdım, 360-ı çıxdım. Neçəsi qaldı? Sayıram indi 1, 2, 3, 4. Deməli, 4 dənəsi qaldı və doğru cavabım olur burada D variantı. İndi baxaq 190 nömrəliyə. Aha, maraqlıdır. Talibovdan öyrəndiyim tipdədir. 777 vurulsun, 888 vurulsun, 900 olsun, 9 hasilinin 4-ə bölünməsindən alınan qalıq neçədir? 4-ə bölünmə əlamətini yadıma salıram. 777-ni 4-ə böləndə son iki rəqəminə baxıram. 77-ni 4-ə böləndə qalıq neçə olacaqdır? 60 üstə 16, 76 4-ə bölünür. Burada qalığın 1 olar. 888-i 4-ə böləndə neçə alınır? 888-i 4-ə böləndə son iki rəqəm 8-ə bölündüyünə görə burada qalıq 0 olacaq. Deməli, bax, bu da hasil şəklində olduğuna görə artıq burada qalığı tapmasaq da olar, amma istəyirsiniz tapaq. 80 üstə gəl 16, 96. Burada da qalıq 3 olar. Deməli, 1 vur, 0 vur, 3 neçə eləyir? 0. 0-ı da 4-ə böləndə neçə düşür? 0 və qalıq qalmır. Deməli, burada doğru cavabımız olur Y variantı. Baxın, burada hasil olduğuna görə biz də bunları bir-birinə vurduq. İndi baxaq 191 nömrəli məsələyə. Elə bu sonuncu məsələmiz olsun. 2 səhifə işləsək, məncə yetərlidir. Burada nə deyir? Hasilin 5-ə bölünməsindən alınan qalıq neçədir? Yenə də hasil dediyinə görə 777-ni 5-ə böləndə qalıq neçə olur? Son rəqəm 7-dir. 7-dən 5 çıxıram. Burada qalıq 2 olur. 8-i son rəqəminə baxıram. 8-i 5-ə böləndə neçə düşür? Qalıq burada 3 olur. 9-u 5-ə böləndə qalıq neçə olur? 4 olur. Yəni son rəqəminə baxıram. Və bunları bir-birinə vururam. 2 vur 3, 6. 6 vur 4, 24. Və 24-ü də 5-ə böləndə neçə düşəcəkdir? 4. Qalığım olacaq 4. Deməli, burada doğru cavabım olacaqdır. D variantı, bəli. Doğru cavabım olacaq D variantı. Hələlik yoldaşlar, gecəniz xeyirə qalsın.